Müğənni Xatirə İslamla aparıcı Zaur Kamal arasında mübahisə düşüb. Aparıcı sənətçi əməkdar artist Vasif Məhərrəmli ilə bağlı suallar ünvanlayıb. Onun Vasifi, məni tanıtma, sənə də onu tanıdacam, kaş onu tanımazdım sözlərinə Xatirə əsəbiləşib. Vasifi 17 ildir tanıyıram, çox yaxşı insandır. Vasifi əlimin içi kimi tanıyıram. Onu yaxşı tanımaq üçün Vasifdən pul istə sözlərinə müğənni indi istəyirəm deyib. Canlı yayımda Vasif Məhərrəmliyə zəng edən Xatirə İslam ondan 30 min pul istəyib. Sənətçi həmkarına bizdən haqqı yoxumdur deyərək imtina edib.